Şuşa'da ayın 7'si günü saat 10'un yarısı yaralanmışam düşmənin gülləsindən atışmada. Yaralı vəziyyətdə qıçamı juqitdən bağlamışam. Biz Allahın adını çəkib gedirdik döyüşə. Allah Allah deyib gedirdik. Onda lap qorxurlar. Allahu Əkbər deyəndə dəhşət dərəcədə qorxurlardı. Silahlarını da atırlardı yerə. Allahu Əkbər deyəndə. 11 gün orada el olub ki, mühasirədə qalmışıq. Üç yanımız erməni olub. Arxada bir dənə xodumuz olub. O yolda gedə bilməmişik. Hər vaxtınız xeyirli olsun. Bu videomuzda 44 günlük vətən müharibəsində Azərbaycanın mərd, cəsur oğlanlarından biri olan qazimiz İsmailov Mail bizlərə bu vətən müharibəsindən danışacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaralı olan qazilərimizə tezliklə şəfalar versin. Onlar bizim başımızı dünyada uca elədi. Biz də özümüzə borc bilirik ki, Azərbaycanın belə mərd oğullarını çəkib tanıdaq. Mən İsmailov Mail Sabiroğlu. Şəmkir onun Zəhəmzədəxan kəndi anadan olmuşam. 1997-ci il təvəllüdlüyəm. Özüm 2015 iyul ayının 12-si hərbi xidmətdə olmuşam. 2017 gəlmişəm. Aprel döyüşlərində də iştirak eləmişəm. Mən özüm də oradan könüllü getmişəm aprel döyüşlərinə. Allah şəhidlərimizə rəhmət eləsin. Ailəsinə Allah səbir versin. Qazilərimizə Allah can sağlığı versin, şəfa versin. Mən birinci ayın 21-i, 20-si gecə könüllü çıxmışam kətdən. Hərbiyə yollanmışam. Getmişəm Gəncəyə. Ayın 25-inə kimi Gəncədə olmuşam. 25-dən gəlmişik Daşkəsənə. Daşkəsəndə 27-ci döyüşdə olmuşuq Murovdağ silsiləsində. Oradan bizi salıblar bir müddətdən sonra salıblar aşağı. Həyəcan veriblər də yollu fay Füzuli istiqamətinə. Getmişik Füzulidə şiddətli döyüşə girmişik. Füzulidə şiddətli döyüşə girmişik. Döyüşümüz uğurlu olub, iş döyüşümüz irəlləmişik. Xocavənd istiqamətini irəlləmişik. Cəbrayıl istiqamətini irəlləmişik. Yəni düzü şəhidlərimiz olub, şəhidlərimiz olub, yararlarımız olub, ona baxmayaraq, yəni geri çəkilməmişik, ancaq irəli getmişik. Füzulidə 11 gün döyüşdə olmuşuq, aşağı Seyid Bəylidə, Seyid Əhmədli kəndində. 11 gün orada el olub ki, mühasirədə qalmışıq, üç yanımız erməni olub, arxada bir dənə xodumuz olub, o yolda gedə bilməmişik. Oktyabrın 11-dən 12-sinə keçən gecə bizə dedilər ki, saat 3-də hücuma keçəksiniz, meşə zolağına. O meşə zolağı da ki, ən apasının yeri idi Füzulidə. O meşə zolağı, ağacın başında snaper mövqeyləri zat, hər şey. Saat 3-də, 3-ə 10 dəqiqə qalmış biz o posta hücuma keçdik. Sağ, sol, orta, irəli-irəliyə hücuma keçdik, o postu götürdük. Elə yaralımız olmadı, elə şəhidimiz olmadı. O postu biz qorxmayaraq, igidlikdən o postu biz götürdük. Ondan sonra bizi oradan gətirdilər divizyon taburuna. Divizyon taburunda biraz biz istirahat kimi, bir-iki gün belə. Ondan sonra bastıq biz Xocavənd istiqaməti. Getdik Xocavəndə. Xocavənddə də döyüşlərimiz getdi. Orada da iştirak elədik. Orada da ürəkdən, canla, başdan deyə gülə-gülə iştirak elədik. Orada da erməni, düşmən əsgərlərini qırdıq. İtkilərimiz oldu. Ermənin çox sayda itkisi oldu orada. Qaçdılarını gözümüzdən görürdük. Sonra da yollandıq Şuşu istiqaməti, getdik Şuşuya, Daşaltı əməliyyatında olduq bizim tabor, çox yerlərdə oldu. Mənim özüm 7-sinə kimi noyabrın, 7-sinə kimi döyüşdə olmuşam. Gecəyə kimi döyüşdə olmuşam, gecə saat 11, 11-in yarısı, 11 işləmiş, mən yaralanmışam. Həm artilleriya tutub, həm də düşmənin gülləsi tutub. Sağ ayağımdan güllə yarası almışam, ona baxmayaraq geri çəkilməmişəm, qalmışam döyüşdə. Yoldaşlarımın yanında. Yəni, arxıya addım atmamışıq. Ayın 8-inə kimi orada yaralı vəziyyətdə qalmışam. Yaralı vəziyyətdə qıçamı juqitdən bağlamışam. Yaralı vəziyyətdə qalmışam ayın 10, elə bil ki, 9-una, 8-inə kimi. 8-inə kimi qalmışam, 8-i gecə məni yollayıblar oradan. Geriyə ki, yaralısan, çıx get. Oradan da, yəni qoymamışam heç kimi əziyyət çəkə. Özüm, öz yanıma sürünə-sürünə gəlmişəm 052-in yanına. 012-dən də bir əsgər mağa köməkdarıq elib, sağ olsun, Allah kömək olsun. Axırıncı təpəni qalxanda mağa köməkdarıq elədi, o təpəni mənim çiğnində qaldırdı. Gətdi Şuşa Laçın yoluna, qılavlı yola. Gəldi, çıxdıq o yola, o yolda vurdular. Artilleriya Xocavənddən işləyirdi ora. Mən apardılar rabiti stansiyasına. Rabiti stansiyasında mən bir müddət durdum, bir-iki saatsadı belə. Orada tibbi yardım göstərdilər, sonra gətdilər Hadurta. Hadurta gəldim, Hadurta da biraz tibbi yardım görsəndə, yəni yanımda yaralılarımız olub, düyərdən səxavət olub yaralı, o da Qubadlıda yaralanıb, o da igid, belə ürəkli, canavar kimi oğlandı, o da döyüşdə güllə yarası alıb qılçasından.
Füzulidə biz döyüşə hazırlaşırdıq. 11-12-si idi belə döyüşə hazırlaşanda. Düşmən artilleriyası tutdu biz hücuma keçəndə. Düşmən artilleriyası tutdu. Yanımızda çox sayda şəhid, yaralı. Yəni gecə səhərə həm döyüşdük, həm yaralıları ilk tibbi yardım göstərdik. Həm şəhidlərimizi qoyduq bir kənara. Özümüz neytraldan şəhiddə çıxartmışam. Yaralı da çıxartmışam, özümü vermişəm, getmişəm, çıxartmışam, mürəyim dözmüyüb. Düşmənin ancaq bizə deyən artilleriyası oldu. Zərbəsi artilleriyası oldu. Yəni avtomatdan bizim qabağımıza, yəni onlar çıxmayıb heçə bax. Yəni avtomatdan bizim qabağımıza heç vaxt çıxmayıb. Yəni ancaq artilleriyayla qıraqdan durub bizi vurublar. Həmin döyüşdə də, əməliyyatda da gecə saat 1-ə 5 dəqiqə qalmış birinci münamiyyat bizim yanımıza düşdü. Birinci münamiyyat bizim yanımıza düşdü. Elə biri gəldi bizim düz mənim qabağıma düşdü. Mənim qabağıma düşdü, mən özümü topdaq verdim. Opşum heç kim yəni o həmin arxın içində idik biz. Arxın içində heç kim qorxmadı. Ancaq artilleriya şap-başap vurdu bizi. İtkimiz oldu. Şəhidlərimiz çox oldu, yaralılarımız çox oldu. Çox sayda 76 nəfər yaralımız oldu. 76 nəfər yaralımız oldu. 40-a yaxın şəhidimiz oldu. Bizim kətdə şəhidlərimiz var. Nərmanzadə Ruslan, Hacıyev İsrail. İkisi də qəhrəmancasına şəhid olub, şəhidlik zirvəsinə ikisi də yüksəlib. Allah onların ailələrinə səbir versin. Allah məkanı cənnət olsun. Seyranə məkanları cənnətdir. Nurla dolsun qəbirləri. İnşallah bugündən sonra yəqin ki, kəndimizə şəhid gəlməz. Kəndimizə yararlı gəlməz. Çünki sülh oldu, müharibə qutardı. İnşallah indən sonra bizim körpələrimiz, bizim balaca qaqalarımız indən sonra gedər Şuşada, Kəlbəcərdə, Xocavənddə, Xocalıda inşallah xidmət edənlər Allahın köməyində. Qaldı ki, onların döyüşləri Rusdan Füzuli istiqamətində döyüşüb, çox yerlərdə döyüşdə olub, çox yerlərdə hünər göstəriblər, döyüşüblər. İsrail rəhmətli qəhrəmancasına döyüşüb, şəhid olub. Şuşaya girdik biz, 052 fırlandı biz arxada, biz kəsdik qabağı. 052 fırlandı arxada, Şuşada ancaq meşə, ancaq dağlıq, hava soyuq, yağışlı günümüz doldu, şaxtalı günümüz doldu. Yani elə günümüz oldu ki, yani yeməyə, içməyə fikir vermədi, ancaq irəli getdik. Ancaq irəli getdik, Şuşanın o dağları, dərələri, hündür zirvələrin hamısını biz peşqom, piyada, əlimizdə silah hamısını dənə-dənə gəzmişik. Addım-addım, qarış-qarış. Laçın dəhlizində iştirak eləmişik. Çox yerlərdə biz döyüşlərdə olmuşuq. Çox yerlərdə həqiqətən çox döyüşlər gördüm, çox igidlər gördüm, çox qəhrəmanlar gördüm. Şuşaya qabaqdan dolduq. Döyüşə biz getdik irəli. 052 darxadan paşdüşdü, yarısını qırmışdı. Yəni 052 sağ olsunlar. Onlardan da çox şəhid oldu. Allah rəhmət eləsin hamısına. 052 həqiqətən çox hünər göstərdi. Çox güclü. Yəni Azərbaycana çox güclü dəstək oldular. Çox güclü köməkləri dəydi. 052 bəlkə də olmasaydı, bəlkə də biz hələ döyüşürdük. Yəni bəlkə də 052 çox bizə kömək elədi. Çünki hər şeyi bilirlər, təlimdən keçiblər. Hər qaydada, nə bilim, bizim özümüzə də çox köməkdarlıq elədilər. Bizim özümüz də 1-2 dəfə 052-nin tərkibində döyüşə girdik. Füzulidə, nə bilim, Füzuldan sonra Şuşaya. Şuşada da xeyli döyüş getdi. Yəni çox yerlərə ziyan olmadı. Yəni evlər, eşiklər, mal, heyvan, malqara, hər şey yəni durur orada, maşınlarıdır. Hamısı durur orada. İndi dağların meyitlərini yəqin ki, yığıblar. Amma biz orada olanda çox idi. Dəhşət dərəcədə yəni meyit var idi. Dəhşət dərəcədə yəni itleş kimi oralardan biri idi hamısı. Yəni mən min deyim sənin kimi indi lap çox. Dəhşət dərəcədə meyitləri var idi, leşləri var idi. Erməni bizdən çox dəhşət dərəcədə başım əzəldən qorxub. Əzəldən erməni bizdə qorxub. Yəni mülki həyatda da bir dəqiqə qorxurlar. Bizim Rusiyada soydaşlarımız var, elə onlardan da qorxurlar. Bizdən də yəni it kimi qorxurlar da erməni. Yəni erməni əskəri, zabiti, gizli ağlaşırlar. Plusda Allahın adı çəkilir daha bizdə. Biz Allahın adını çəkib gedirdik döyüşə. Allah Allah deyib gedirdik. Onda lap qorxurlar. Allahu Əkbər deyəndə dəhşət dərəcədə qorxurlardı. Silahlarını da atırlardı yerə. Allahu Əkbər deyəndə.